Azərbaycan Tibb Universitetinin tədris cərrahiyyə klinikası vətəndaşlara cərrahiyyənin müxtəlif sahələri üzrə xidmət göstərir. Ümumi cərrahiyyə, uşaq cərrahiyyəsi, oftalmologiya, neyrocərrahiyyə, üz-çənə cərrahiyyəsi, travmatologiya, kardiocərrahiyyə və invaziv kardiologiya, qulaq-burun-boğaz xəstəlikləri, urologiya şöbələrində tanınmış alim mütəxəssislər çalışır. Burada göstərilən sahələr üzrə ən müasir və mürəkkəb əməliyyatlar yerinə yetirilir. Biz sağlam sabahlar naminə çalışırıq.